Abşeronda ailə münaqişəsi qətillə bitdi. Ər 7 aylıq hamili olan həyat yoldaşının boğazını kəsərək öldürdü. 29 yaşlı Anar Bəkirov Qobu qəsəbəsində yaşadıqları evdə qısqançlıq zəminində 27 yaşlı həyat yoldaşı Leyla Bəkirovaya bıçaqla xəsarətlər yetirib. Faktla bağlı Abşeron rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Anar Bəkirov cinayət əməlinin törədilməsində şübhəli bilinərək tutulub. Abşeron rayonunda boğazı kəsilərək qətlə yetirilən qadının hamilə olduğu deyilir. Deyilənlərə görə Leyla Bəkirova hamiləliyinin 7-ci ayında olub. İlkin ehtimala görə qətl qısqançlıq zəminində baş verib. Hadisə vaxtı cütlüyün az yaşlı övladı da onların yanında olub və o qətlə şahidlik edib. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.